Xalqın dilində belə söz var, dedi, cəmatın, üzr istəyirəm sizdən, cəmatın qızına baxma. Bu, həkimanə sözdür. Cəmatın qızı, yəni o da bir atanın övladıdır. Bu zehniyyətlə baxsa insan, ki necə sənin ailən var, övladın var, o da bir adamın, bir şəxsin övladıdır, hər kimdir, kimliyindən asılı olmayaraq. Bu zehniyyətlə insan baxsa, artıq o mənzərə onun üçün o şəkildə cilvələnməyəcək. Ona görə deyir, qeyrətli adam zina eləməz, ələl-əssalam buyurur. Bu zehniyyətə bağlı məsələdir daha çox, düşüncəyə bağlı məsələdir. Üzr istəyirəm, bu hədislərdir, ələl-əssalam oturub bir dəstə insandan, üzr istəyirəm, bir qadın keçir, hamısı ona baxır. Yaxud da ələl-əssalam da keçir, görür bir dəstə o qadına baxır, bilmirəm. Ələl-əssalam deyib, baxmayın ona. Baxmayın, üzr istəyirəm, hədisdir deyə bunu deyirəm, baxmayın, o malik olduğu hər şeyə həyat yoldaşlarınız da malikdir. Məsələ, fövqəladə bir zehniyyət düzəltməyir özü üçün. Adi şeydir, adi yanaşım məsələyə. Qadın qadınlıqda eynidir. Hər hansı şəkildə giyinib, hər hansı şəkildə yol gedir, sənə aidiyyatı yoxdur onun. Zehniyyətdir insana deyir ki, qonşu keyfdədir. Onun əlində olanlar əladır, gözəldir, sənin əlində olanlar kiçik, həsəd yaradır insanda, zehniyyət həsəd yaradır. Bəzi insanlar var ki, nəyəsə ehtiyacı var, nəyəsə arzulayır. Zehniyyətini dəyişsə, görəcək ki, ona ehtiyacı yoxdur. Daha doğrusu, o ehtiyac onu tərk edəcək. Bir dənə dua var, gözəl duadır, əla duadır bu. Vəcəl qinayə fi nəfsi. İlahi, ehtiyacsızlığımı nəfsimdə qərar ver. Ruhumda qərar ver. Canımda qərar ver. Çox adamlar ehtiyacsızlığı kənardan əldə eləmək istəyir. Özünü təmin eləməklə. Amma dua deyir ki, içərdən ehtiyacsız olun mən. Daxildən ehtiyacsız olun. Deyir ki, gözü tox adamdır. Bu sözü biz işlədirik. Gözü toxluq düzgün zehniyyətin məhsuludur. Düzgün yanaşmanın məhsuludur. İnsanın həyata baxışı belə olarsa, heç sizə halına təsir qoymayacaq. Üzr istəyirəm, ağzının suyunu axıtmayacaq hər gördüyü sərvətə. Çünki gözü toxdur. Gözü toxluq, yəni düz baxır həyata, düzgün yanaşır həyata. Düzgün yanaşması var. İnsanlar diqqətli olmalıdır ilk növbədə, onların zehniyyətini, düşüncəsini, yanaşmasını xarab eləyən amillərdən uzaq olsunlar. Bəzi insanlar var, onlarla oturub durmaq insanın zehniyyətini xarab eləyir. Bəzi filmlər var, bəzi musiqilər var, onları dinləmək, onlara baxmaq insanın zehniyyətini qarışdırır, fikrini qarışdırır, düşüncəsini, münasibətini dəyişir məsələlərə. Bunu keçmişdə danışmışam, bir nəfər rəhmətli Əllamə Bəhaüddini ilə bir yerdə Məşəd ziyarətinə gedib, onun yaxın adamlarından biridir. Özü də ki, həkimdir, ziyalı bir adamdır. Deyir, getdiyi Məşəd ziyarətinə, mənim də neçə ildə övladım olmur. Övlad arzusun deyəm. Deyir, getdiyi Məşədi ziyarət elədi, hərəmdən çıxanda Əllamə Bəhaüddinə dedim ki, məni dua elədiniz. Mənim barəmdə dua elədiniz, dedi ki, xeyr, yadımdan çıxdı. Dedim, xaiş edirəm, mənim hacətim var, dua eləyin. Ürəyimdə də tutmuşam ki, övlad istəyirəm, dua eləsin, mənə Allah övlad nəsib eləsin. Deyir, elə qayıtdı, hərəmin qapısının ağzında oturdu. Dedim, bilirsiniz də nə istəyirəm, dedi, sən öz xeyri, öz yanımı bilmirsən, mən bilirəm sən üçün, mən dua eləyəcəm. Sən mənə işimə qarışma. Deyir, mən o getdi, dua elədi, çıxdıq, çıxanda birdən deyir, özümə baxdım. Qəlbimə müraciət elədim, gördüm da övlad istəmirəm. Gördüm da övlad istəmirəm. Məsələni kökündən həll elədi. Mənası bu deyil, insan övlad arzulamasın. İnsan övlad istəməsi yaxşıdır, övlad neymətdir, övladı yoxdur, müalicə olunmalıdır, dua eləməlidir. Amma ölümdirim məsələsidir. Ölümdirim məsələsi deyil. Olmasa da olmadı. Ehtiyacsız olsun insan daxilən hər şeydən. Deyir, onun duası mənim baxışımı düzəltdi. Və artıq dünən ehtiyaclı bildiyim şeyi bugün artıq gördüm ki, bir dəqiqədən sonra artıq ehtiyaclı bilmirdim özüm onu. İndi Allah yetirsə nə yaxşı, yetirməsə də şükür məsləhətinə.
Bizim fərqli, yanlış zehniyyətlərimiz bizə həyatı məşəqqətə çevirir, dərd yaradırıq özümüzə. Hamısı düşüncədə baş verir bu proses. Reallıqda bəlkə də dərd saydığımız dərd deyil. Problem saydığımız problem deyil. Vəcəl qinayə fi nəfsi. Ehtiyatsızlığı nəfsimdə qərar ver. Nəfsimdə ehtiyatsızlıq olmasa, milyardı da mənə versələr, yenə azam mən. Yenə də nəsə istəyəcəm. İçəridən, düşüncədən həll olmalıdır məsələ. Zeyniyyət dəyişməlidir. Çox mühüm mövzudur zeyniyyət mövzusu. Çox mühüm mövzudur. İctimai məsələlərə yanaşma, dünyada baş verən proseslərə yanaşma, hər bir şeyə, məişət məsələlərindən tutmuş mənəvi məsələlər, ictimai məsələlər, hamısı bizim zeyniyyətimizin məhsuludur. Ona görə dualarımızda çox deyilir ki, Allahdan bunu çox istəyirlər ki, fikrimi düzəldi. Bir dua var, bəlkə də burada oturanların çoxsu onu əzbər bilir, çünki mən özüm o duanı çox demişəm sizə. Dəfələrlə, 10 dəfələrlə demişəm. O Peyğəmbərimizin duasıdır. Həzrət Peyğəmbər Allaha dua edərkən belə dua edirdi. Bu duanı bilməyənlər də yadında saxlayıb deyə bilər. Allahumma ərinil əşya kəmahi. İlahi, mənə hər şeyi olduğu kimi göstər. Olduğu kimi görüm. Hər şey necədir, elə görüm. Düzü düz, əyrini əyri. Allah eləməsin, elə bir zehniyyətin olsun ki, əyrini düz göstərsin. Düzü, əyri güzgülər var, mahiyyəti təhrif eləyir. Düzü əyri göstərir. Allah eləməsin ki, mən bu zehniyyətə sahib olum. Bizi günahların çoxsuna salan bizim zəifliyimiz yox, mənfi zehniyyətimizdir, yanlış zehniyyətimizdir, yanlış düşüncələrimizdir. Nə isə bizə gözəl cilvələndirən, nə isə bizə pis cilvələndirən o düşüncəmizdir. Həsəd nədir? Həsəd yanlış təsəvvürün məhsuludur. Həsəd, paxıllıq budur ki, insan elə zənn eləyir ki, başqası ondan daha xoşbəxtdir. Bu düşüncədən həsəd yaranır. Özünün problemlərini görür, başqalarının nemətini. Nəticədə başlayır, həsəd yaranır. Amma düz görsə, görər ki, məndə də çox şey var ki, onda yoxdur. Onda bəzi şey var, məndə yoxdur. Fikri özündə olan nemətlərə yönəldər, nemətləri böyüdər. Şükür nədir? Şükür düzgün zehniyyətin məhsuludur. Bir alim deyir ki, mən bir dəfə şükrün nə olduğunu bir dəfə başa düşdüm ömrümdə. Gördüm ki, insan düz baxsa hər an şükür eləyər, onu başa düşdüm. Necə oldu deyim, mən xəstə idim, getdim analiz verdim. Analizin nəticəsi çox mənfi oldu. Mənə dedilər ki, xərçəng xəstəsisən. Bu analizlərindən sənin ömrü var, az qalıb. Deyir, vəssalam da, indi gözləyirəm ki, dönəm neçə aydan sonra dünyanı tərk edirəm. Ailə dəydi bir-birinə, özüm filan xəstəxanaya qəbul elədilər. İkinci analizdə məlum oldu ki, səhv imiş o. Səhv imiş, mən deyir, dərindən nəfəs aldım, deyir, ilahi şükür. O elə bir şükür elədi ki, burada oturanların heç biri o şükür eləyə bilməz. Amma elə sən də gerək həmin şükür eləyəsən. Çünki vacib deyil sağlamlıq alınma təhlükəsi olsun, qayıtsın ki, sən elə şükür eləyəsən. Zeyniyyətin düz olsa, elə sən də o xəstə diagnozu sağlam çıxan adam kimi şükür eləyərsən sağlamlığa. Əgər düşüncün, zeyniyyətin düz olarsa, yanaşman düz olarsa. Zeyniyyət yanlışdır deyə biz o neyməti görə bilmirik, sağlamlıq neymətini. Gərək xəstələnək, sağalaq. Ki, görək ki, sağlamlıq nə deməkdir. Amma düz zehniyyəti olan adam elə indi də dəyərləndirir ki, mən rahat gəzirəm, gəlib məsciddə oturmuşam, heç yerim ağrımır, rahat oturub dinləyirəm, buradan çıxıb filan yerə gedəcəm, bunlar hamısı neymətdir və bunu elə həmin o ah çəkib şükür eləyər həmin o alim kimi. Zehniyyət düz olarsa, yanaşma düz olarsa məsələlərə. Vacib deyil ölümdən qayıdasan ki, həyatı dəyərləndirəsən. Zehniyyətin düşüncən düz olsa elə həyat dəyərlidir sənin üçün. Ona görə də düşüncələrinizi, zehniyyətinizi qoymayın kimlərsə xarab eləsin. Diqqətli olun. Hər yoldan ki, sənin əlinə tapşırmayın düşüncənizi, fikrinizi. Fikrinizi o formalaşdırmasın. Düşüncə düzələrsə düz yaşamaq asanlaşır.
Çətinləşdirən bizim yanaşmalarımızdır. Yığılır üst-üstə, səhv yanaşırıq hər şeyə, onda yaxşı işlər bizə çətin görünür. Çünki maniyələr yaranır, nəyəsə ləzzət eləmiş özümüz üçün. Əslində, həqiqətdə ləzzət deyil, o bizə mani olur mənəvi məsələlərə əməl eləməyə. Asan işləri çətin görürük. Zihniyyətimiz çox şey həll eləyir. Məsələn, mən sizə sadə sual deyim. Biz nə qədər yaşayırıq? Ən çoxu 100 il. İndi zihniyyətdir. Bunu uzun görəcək ya qısa? Adam var, elə zihniyyəti var ki, ömrü qısa hesab eləyir. Görür ki, çox qısadır. Adam da var, elə yaşayır, elə yanaşır, elə bil 1000 il yaşayacaq dünyada. 1000 il yox, sonsuz yaşayacaq. Hədislər bizə düzgün zihniyyət verir, deyir, ömür dünya həyatı körpü kimidir. Körpüyə necə yanaşırsan? Körpü üçün çox özü öldürmürsən, bilirsən ki, məqsəd başqa yerdir, buradan keçib getməliyəm. Keçib getməliyəm, da onun üzərində çox dayanmırsan. Əgər düşüncən düz olarsa ömür haqqında. Sizə mən bir dənə xəbər deyim, o xəbər... Adi xəbərdir, amma zihniyyətimizi düzəldən xəbərdir. Xəbər budur ki, 100 ildən sonra, 100-cə il sonra gələsən bura, burada oturan heç bir insan həyatda yoxdur. Böyük müddətdir. 100-cə il sonra tamam başqa adamlardır. Heç kəs sağ qalmayacaq. 1000 yaşa, 1000000 yaşa deməklə də deyir. Mən sizə səmimi deyirəm, açıq, özümüzü aldatmayaq. 100-cə ildən sonra biz tarixi, daş. Daşa çevrilmiş. Yoxuq bu dünyada. Ömür çox azdır. Zihniyyət düzgündürsə, ömrü az görəcək. Zihniyyət düzgündürsə, insan əbədiyyəti görəcək. Ələl-əsəlamdan bir gözəl hədis var. Buyurur ki, kim ki sabah yaşamaq istəyir, mələbədi yaşamaq istəyir. Görün, necə düzgün zihniyyət verir. Deyə bilərsən, yox, mən sabah yaşamaq istəyirəm. Yox, sən sabah da olacaq, yenə sabah yaşamaq istəyəcəksən. Yenə, deməli, sən əbədi varlıqsan, sən müvəqqəti dünya üçün yaranmamısan. Bu sabah yaşamaq istəyi sənin əbədi varlıq olmağından xəbər verir.